Salam əziz şagirdlər. Bugünkü mövzumuz xoşbəxtlik mətnidir. Mətnin əsas mövzusu bundan ibarətdir ki, bir dəfə xoşbəxtlik meşə ilə gedən zaman qəfildən bir quyuya düşür, oturub ağlamağa başlayır və göznəyir ki, kimsə onu xilas etsin. Quyunun yanından ayrı-ayrılıqda, ayrı vaxtlarda üç insan keçir. Və onlardan ilk 2 insan xoşbəxtliyi quyudan çıxartmağın əvəzində ondan bir şey istəyirlər. Onlardan birincisi xoşbəxtlikdən bahalı, dənizə görünüşü olan bir ev, ikincisi isə bahalı markalı bir avtomobil, maşın istəyir və xoşbəxtlik onların hər birini bu arzusunu yerinə yetirir. Ancaq onlar sevincdən xoşbəxtliyi quydan çıxartmağı unutdurlar və xoşbəxtlik yenə quyuda oturub ağlamağa başlayır, çünki onu xilas edən olmur. Bu zaman üçüncü xeyirxah insan gəlir və xoşbəxtliyi quyudan xilas edir. Ancaq əvəzində heç bir şey istəmir. Və xoşbəxtlik ondan soruşanda ki, məni quydan xilas etdin, əvəzində məndən nə istəyirsən? Həmin bu üçüncü xeyirxah insan isə əvəzində heç bir şey istəmədiyini deyir. Və beləcə xoşbəxtlik bundan sonra onun dalınca gedir və heç vaxt ondan ayrılmır. Çalışma nömrə 1-ə baxırıq. 3-cü insanın xoşbəxtlik qazanmasına səbəb nə olur? 3-cü insan digər 2 insandan fərqli olaraq xoşbəxtliyi quyudan xilas edərkən ondan qarşılığında heç bir şey istəmir. Yəni o bu yaxşılığı heç bir mənfəət gütmədən, əvəzində bir şey istəmədən təmənnasız edir. Ona görə 3-cü şəxs təmənnasız yaxşılıq etdiyi üçün xoşbəxtlik qazanır. Mən xoşbəxtliyi nə də görürəm mövzusunda esse yazın. Bu esseni siz özünüz sərbəst şəkildə yazmalısınız. Çünki bu sizin özünüzün şəxsi düşüncələri, öz yaradıcılığınız olmalıdır. Yəni sizin üçün xoşbəxtlik nədir? Bu haqqda qısa esse yazırsınız. Həyatınıza nə baş versə, nə olsa siz xoşbəxt olarsınız. Çalışma nömrə 3. Mətində göy rəngdə verilən zərflərin quruluşunu və yazılışındakı fərqləri müəyyənləşdirin. Baxırıq. 1-ci zərfimiz bir dəfə zərfidir. Gördüyünüz kimi bu zərf 2 dənə tərkib hissədən ibarətdir. 1 bir, bir də dəfə. 2 tərkib hissədən ibarət olduğu üçün, yəni 2 və daha artıq sözün birləşməsindən yarandığı üçün biz bu zərfə mürəkkəb zərf deyirik. Yazılışına fikir verin. Bir dəfə mürəkkəb zərfi ayrı yazılan mürəkkəb zərfdir. İkinci zərfimiz isə hönkür-hönkürdür. Gördüyünüz kimi, bu da iki tərkib hissədən ibarətdir. Deməli, bu da iki sözün birləşməsindən yaranıbdır. Ona görə mürəkkəb zərf sayılır. Ancaq bir dəfə zərfindən fərqli olaraq Bu zərf devslə yazılır. Ona görə də devslə yazılıb ki 2 eyni sözün təkrarıdır. Eyni sözün təkrarı olanda bu tip mürəkkəb sözlər həmişə devslə yazılmalıdır. 3-cü zərfimiz isə üzü aşağı zərfidir. Fikir verin. Üz və aşağı sözlərinin birləşməsindən yaranmışdır. Deməli bu da mürəkkəb zərfdir ancaq digər 2 zərfdən fərqli olaraq bitişik yazılmışdı. Bu onların yazılışındakı fərq idi. Mürəkkəb zərflər və onların yazılışı. Mürəkkəb zərflər iki sözün birləşməsi ilə yaranır və 3 cür yazılır: bitişik, defislə və ayrı. Bitişik yazılan zərflər hansılardır? Məsələn, dilucu bir başa, üzü yuxarı, at üstü, gözaltı, üzbə üz, üz taybata, ilbə tay, il, il sözbə söz bunlar bir çək yazılır. Devslə yazılanlar hansılardı? Məsələn, tez-tez, iki sözün təkrarı ilə yazılanlar. Başdan-başa, gec-tez, əks mənalı sözlərin birləşməsi ilə yaranıbdı gec-tez. Dizin-dizin, tərəflərin heç bir ayrı-ayrılıqda təkişlənmir. Məsələn, dizin deyə bir söz yoxdur. 1ə5 Daha sonra ayrı yazılan zərflər isə bunlardır. Hər gün, hər an, bu an, bu gün, bu saat, ilk dəfə, bir az, bir qədər, bir dəfə və s. Çalışma nömrə 4. Sütundakı uyğun gələn sözləri birləşdirməklə mürəkkəb zərflər yaradın. Məsələn, və həmin mürəkkəb zərfləri orfoqrafiya qaydalarına uyğun yazırıq. Məsələn, az, mas, gec, tez, əvvəl axır kör köranə gözaltı üzü yuxarı addım addım ilk dəfə və həmin bu zərfləri arfoqrafiya normalarına uyğun yazmalıyıq. Siz ekranda təsvir olunan hissədən bunu götürə bilərsiniz. Hansı cümlələrdə mürəkkəb zərf işlənməyibdi? Səhərə yaxın. Səhər və yaxın sözlərinin 1 və 2 birləşməsindən yaranıbsa, deməli mürəkkəbdir. Uşaq rəngbərən şəkillərə baxırdı. Burda iki dənə sözün birləşməsi var, mürəkkəb söz var. Düzdür. Ancaq bu mürəkkəb zərf deyil, mürəkkəb sifətdir. Nəyə görə? Çünki bir şey yada saxlayın ki, rəngbərənk, cürbəcür, növbənü, daha doğrusu bu üç söz nitq hissəsi kimi sifət olur zərf olmurlar. Deməli burada mürəkkəb zərf işlənməyibdir. Rəng bərəng sifətdir. Sərginin iştirakçıları günbə-gün çoxalırdı. Günbə-gün mürəkkəb zərfdir. Mən dostumla üzbə-üz dayanıb, üzbə-üz burada da işlənibdir. Ana əlib qızının üzündən yavaşca öpdü. Burada isə düzəltmə işlənibdir. Yavaşca. Deməli, hansılarda mürəkkəb zərfişlənməyibdi. 2-ci cümlədə yoxdur. rəngbərək sözü burada sifətdir. Daha sonra 5-ci də yavaşca sözü də düzəltmədi. Devslə yazılan mürəkkəb sözlərin yaranma yollarını təhlil edin. Baxırıq. Nənə asta-asta -asta nağıl danışırdı. Burada asta-asta -asta devslə yazılıbdı və görürsüz ki, asta, asta, ikisi də eyni sözdür. Deməli eyni sözün təkrarı yolu ilə yaranıbdı bu. Kitablar rəfdə yan-yana düzülmüşdü. Burda hansı fərqi var? Necə yaranmış ola bilər? Görürsüz, yan sözü normal şəkildə sadə sözdür, ancaq yana sözündə a şəkilçisi var. Deməli, yan yana sözü ikinci tərəfi yönlülük hal şəkilçisi qəbul etmişdir. Bu formada yaranıbdı. O tez tələsik yığışıb getdi. Tez və tələsik. Deməli, burda yaxın mənalı sözlərin birləşməsindən yaranan mürəkkəb zərf var. Bu seyrin üstü əvvəl-axır açılacaq. Əvvəl-axır. Bir-birlərinin əks məna deyilmi? Deməli burada əvvəl-axır sözləri, əks mənalı sözlərin birləşməsindən yaranıbdır. Azmaz. Dilimizdə az sözü var, düzdür. Bəs maz sözü var? Əslində maz sözü var, ancaq bunun az sözü ilə əlaqəsi yoxdur. Az burada say kimi fikirləşin bunu, miqdar bildirən söz kimi fikirləşin. Yəni mazın buna aidiyyəti yoxdur. Deməli bu necə olmalıdı? Tərəflərindən biri ayrılıqda işlənə bilməyən sözlərin birləşməsindən yaranmışdır. Əlverişli hava şəraiti məhsuldarlığı 1ə 10 artırmışdı. Burda necə yaranıbdı? Deməli, tərəflərindən biri yönlü hal şəkilçisi qəbul etmiş, sayların birləşməsindən yaranmışdır. 1ə 10 sözündə bir sözündəki ə şəkilçisi yönlü hal şəkilçisidir. Bu qədər uşaqlar, sağ olun.